Poçtlardan danışacağıq. Poçtlardan istifadə. Əslində deyirlər ki, artıq müasirləşmişik, poçtlara ehtiyac yoxdur. Amma görünən oldu ki, hələ ehtiyac var. Hətta poçtla məktub göndərənlər belə var. O nostalji hissləri yaşayanlar. Ümumiyyətlə, nə vaxt çatmalıdır, nə vaxta qədər, neçə gün müddət qoyulmalıdır buna? Bütün bununla bağlı bir maraqlı sujet hazırlayıb əməkdaşlarımız poçtların fəaliyyəti ilə bağlı izləməyə dəyər. Birimiz illərdir poçt xidmətindən istifadə edirik. Göndərişlərimizi əldə edəndə sevinirik. Bəzən isə göndərişlərimiz ya gecikir, ya da ümumiyyətlə gəlmir. Bir sözlə gözümüz yollarda qalır. Mən hazırda Azərpoçtun mərkəzi poçt binasının qarşısındayım. Hər gün bura daxil olmaqla 1500-ə yaxın poçt şöbəsindən minlərlə göndəriş həyata keçirilir. Bəs ümumiyyətlə ölkəmizdə poçt mübadiləsi necə aparılır? Çatdırılma müddətləri neçə gündür? Bunu birazdan birlikdə öyrənəcəyik. Azərbaycanın milli poçt operatoru olan Azərpoçt MMC respublikanın bütün ərazisində universal poçt rabitəsi xidmətlərinin göstərilməsini təmin edir. Universal poçt rabitəsi xidmətləri dedikdə çəkisi 2 kilograma qədər olan daxili və beynəlxalq məktub, banderol, sadə və sifarişli kiçik paketlər, çəkisi 10 kilograma qədər olan daxili və beynəlxalq adi poçt bağlamaları nəzərdə tutulur. Hər gün qəbul edilən bu poçt göndərişləri şənbə, bazar və bayram günləri də daxil olmaqla növbəli iş rejimində vətəndaşlara xidmət göstərir. Şəhərlər və rayon mərkəzlərinin daxilində 2 gün, Bakı şəhəri ilə rayon mərkəzləri arasında 3 gün, Bakı şəhəri ilə rayon kəndləri arasında 4 gün, şəhərlər və rayon mərkəzləri arasında 4 gün, bir rayonun kəndləri arasında 3 gün, ayrı-ayrı rayonların kəndləri arasında isə 5 gün ərzində təyinat məntəqələrinə çatdırılır. Universal poçt rabitəsi xidmətlərinin tarifləri Azərbaycan Respublikasının Tarif Şurası tərəfindən, digər poçt rabitəsi xidmətlərinin tarifləri isə poçt rabitəsi operatoru tərəfindən sərbəst şəkildə müəyyən edilir. Amma bəzi hallarda göndərişlərin çatdırılma müddətlərində gecikmələr müşahidə edilir. Bəzən isə alıcı göndərişini ümumiyyətlə əldə edə bilmir. Qurum rəsmisinin sözlərinə görə qeyd edilən hallar əsasən beynəlxalq göndərişlərlə bağlı olur. Səbəb isə vətəndaşlar xarici ölkələrdən hər hansı bir məhsul sifariş verərkən onlara beynəlxalq izləmə sistemində izlənilən ştrix kod təqdim edilir. Bu izləmə kodu vasitəsilə göndərişin göndərici, tranzit və ya təyinat ölkəsində olması rahat şəkildə görünür. Lakin təəssüflər olsun ki, bəzi hallarda göndəricilərə verilən izləmə kodları beynəlxalq sistemdə izlənmir. Nəticədə göndərişlər göndəricidən asılı olan səbəblərdən ya gecikir, ya da ümumiyyətlə göndərilmir. Azərbaycana daxil olan beynəlxalq poçt göndərişləri isə gömrük prosedurlarından keçdikdən sonra təyinat məntəqələrinə çatdırılır. Bir sözlə sifariş verərkən və ya poçt şöbəsində hər hansı göndəriş həyata keçirərkən izləmə kodunu əldə etməyimiz və onu beynəlxalq sistemdə yoxlamağımız mütləqdir ki, gözümüz yolda qalmasın. Bunun üçün isə Azərpoçta saytına daxil olmaq kifayətdir.